Miguel Lorenzo, Milan Duric'lə oynayır. Milan Duric irəli doğru ötürməsi Bekoi, Bekoi əllərəli top Bekoi'ni. Bəli, əllə oyun qeydə alınır. Hücum növbəsi Kəpəzini dərhal irəli göndərdi topu Eba istiqamətində Diniyev. Hücum davam eləyəcək. Orxan Əliyev. Ötürmədə səhv, az qala səhv ola bilərdi, amma Eba çatdı top. Geri oynuyor kapitanı ilə Tural Axundov. Tural Axundovdan Kərim Diniyevə. Kərim Diniyev özü irəlilədi. Orxan Əliyev. Milan Duric üçün uzaqlaşdırır. Mən Nicat Qurbanov isim mərəkətlərini etmək üçün qapının arxasına getdiyini gördüm. Görünür. Kəpəzdə məsələn Nicat Qurbanov ilk şəbəcək və Nicat Qurbanov meydana çıxacaq. Bundan başqa daha iki futbolçu da var. İsim mərəkətlərini etmək üçün gedən. Nicat Qurbanov ümumiyyətlə ötən mövsüm Zirədə keçirmişdi. Tamaşaçıların futbolumuzu yaxınlığını izləyən tamaşaçıların məlumatı var. Və bir qayda olaraq Nicat Zirənin heyətində əvəz etmədən meydana daxil olur. Və əksər oyunlarda da meydana daxil olur. Amma sonra Rəşad Abdullayevi heyətdən kənarlaşdıra bildi. Və ümumiyyətlə isə yəni meydana sonradan çıxdığı oyunlarda komandasının oyunu ümumiyyətlə müsbətə doğru bir canlanma yarada bilən bir futbolçudur və təhlükəli zərbələri var. Xatirindədir. Zirənin Qəbələyə 1-0 hesabı ilə qalib gəldiyi oyunda Nicatın çox qüvvətli bir zərbəsi. Zirə 1-0 hesabı ilə qalib gəlmişdi Qəbələyə və bundan başqa Zirənin gümüş medalı rəsmiləşdirdiyi oyunda ilə Nicat 90 üstəgəl uzatma dəqiqələrində bərabərlik qolunu vurmuşdu və komandasına bir növ heç işə qazandırmış Kəpəz də görüşdə ilə onu qeyd edib. Mən zənnimcə həmin o qolu vurmasaydım belə Zirə növbəti turda görüşdə. Növbəti turda amma bəli həmin oyunda rəsmiləşdirdi. Bəli artıq hər şey bəlli idi Pərviz. Nicat Qurbanov Neftçinin yetirməsi. Bugün meydanda olan futbolçulardan Neftçinin yetirməsi olan futbolçular təkcə Nicat Qurbanov deyil, Neftçinin sırf yetirməsi olan Ceyhun Cavadovu misal çəkmək olar, Kərim Diniyevi misal çəkmək olar. Neftçinin əvəz edicilərində də futbolçular bir müddət oynayıblar. Ümumiyyətlə, Neftçinin yetirməsi olan bir çox futbolçu var ki, müxtəlif klublarda şişirir. Bir yerdə məşhur misal ya da şur aləmi bəzər. Davamını demirəm. Zirənin heyətində də 3 futbolçu var hazırda hazırlaşan oyuna çıxmağa. Qayda pozulmuyor. Zərələnib Jolyan Eba, Elvin Məmmədov topu ələ keçirib öz aparmaq istəyir. Kəpəzin indi əks hücumu. Jolyan Eba hələ yerdədir. Kəpəzin futbolçuları da top meydandan kənara vurmadılar. Serginio qayda pozulub. Bəli, burada sərt oyun var idi. Təmki Xəlizadə. Təmkim əli. Və gərginlik dərhal futbolçular arasında gərginlik. Serginio ehtiyac yoxdur bu gərginliyə. Təbii ki, meydanda baş verən bu gərginlik azarkeşlərə də sirayət edir. Yəni bunu başa düşməlidirlər. Peşəkar olan futbolçular təbii və azarkeşlər də dərhal ayağa qalxdılar. İndi Ramil Diniyev mütləq sarı göstərməlidir. Ən azı sarı göstərməlidir. Qırmızılı bir zərbə oldu. Düşünürəm ki, yenə qırmızılı hansısa bir epizod olmadı. Futbolçular əsəblərini hakim kəsə bilmədilər. İtələmə oldu, yenə vurma olmadı. Sadəcə kənardan da indi dayanıb müşahidə eləyir. Vəziyyətin nəzarəti ələ keçirməlidir. Yəni vəziyyətə nəzarət məhz hakimin verdiyi qərardan sonra dəyişə bilər. Yəni vəziyyətə nəzarət önəmli amildir. Bu epizodda artıq köməkçilər də Kəpəzin köməkçi məşqçiləri də meydana çıxdılar. Xalik Mərdanovu görürəm. Meydanda futbolçuları sakitləşdirməyə çalışır. Bir zamanlar Kəpəzin heyətini bu stadionda azarkeşlərin sevimlisi olub Xalik Mərdanov da. Uzun müddət Kəpəzin kapitan sarğısını daşıyıb. Ramil Diniyev görə şifahi xəbərdarlıqla mı kifayətlənəcək, yoxsa sarı vərəqə göstərəcəkmi? Hər halda indiki halda 50 cibini atmayıb. Deyəsən, yox, sarı vərəqə çıxır. Təmkin Xəlilzadə və Serginio. Serginio. Hər ikisində sarı vərəqə. Dördüncü sarı vərəqə. Zirədə. Görüşün 54-cü dəqiqəsində. Kəpəzdə isə ilk sarı vərəqədir bu. Bu da repsiyonun təkrarının belə. Burada Təmkin sərt oynadı. Yəni, razıyam, tamamilə razıyam, amma davamı da hakim də qayda pozunsunu qeydə almışdı. Serginio, yəni vəziyyətin belə həddə çatmasına səbəb oldu. Və hər iki futbolçuya sarı vərəqə göstərir Ramil Diniyev. Haqlı qərardır bu. Cərimə zərbəsini isə Kəpəz yerinə yetirəcək. Kərim Diniyev topun arxasındadır. Cavid Tağıyev topun qarşısında. Bir nəfərlik canlı səddiyəyim ona. Kərim Diniyev
Ötürmə qapı qarşısına və Anar Nəzirov top meydandan çıxarır, küncdən zərb olacaq. İlk hissədə xatırlayırsanızsa, belə bir vəziyyətdən Kəpəz qol vurmuşdu, amma qol qeydə alınmadı. Oyundan kənar vəziyyət olduğuna görə tam haqlı olaraq qol qeydə alınmadı. Küncdən zərbə, künc zərbəsini Kəpəzin futbolçuları yerinə yetirəcəklər. Bu Serginho-dur künc nöqtəsinə yaxınlaşmağa cəhd edən, ora doğru addımlayan futbolçu. Zirənin niyyətində isə Nurlan Novruzov, Murad Səttarlı. Mən bu futbolçuları görürəm ki, hazırlaşmağa, meydana çıxmağa hazırlaşırlar. Vüsal İskəndərli də var. 3 futbolçu hazırdır. İsim mərəkətlərini yerinə yetirir. Üçün zərbəsi yerinə yetirildi. Başına zərbə vurmağa imkan vermədilər. Kırneta ilk səhətdə təhlükəni uzaqlaşdırır. Kəpəzin hücumu davam etməyəcək. Renan zədələnib, kürəyini tutub yerdə qalıb. Və out, top meydandan çıxması da bir növ hakim ona yaxınlaşmasına şərait yaradır. Tibbi yardıma ehtiyac varmı? Gözləyir bir qədər Ramilniyev. Yox, tibbi yardıma ehtiyacı yoxdur. Autu Kəpəz yerinə yetirəcək. Nə baş verdi? Yenə də azarkeşlər artıq hər bir meydanda başlayan hər bir hərəkətə daha emosional şəkildə reaksiya göstərməyə başladı. Meydan kənarından texniki zonada, zirənin texniki zonasında ehtiyat qapçı Kamal Bayramov əsəblərini cilovlaya bilmədi. Dördüncü hakim etirazlarını bildirirdi və indi Ramil Diniyev Kamal Bayramov yanına çağırıb, ona sarı vərəqə göstərir. Kamal Bayramov Ramil Diniyevə etirazlarını davam etdirməkdədir. Beşinci sarı vərəqə, ehtiyatda otura-otura sarı vərəqə alır. Kamal Bayramov kənardan Renan'a da nəsə deməyə çalışır və bu da bu hərəkəti Kamalın təbii ki, azarkeşlərində bir qızıl oyadır və istər-istəməz nəzərə almalıdır və meydansı əndi yadaşıyalar atmağa başlar. Kənar əşyalar atmağa, əllərində lazım deyil. Hamısı. Və indi Kəpəzin futbolçuları sakitləşdirməyə çalışır. Bu epizodun bu həddə çatmasına səbəb olan məhz zənnimdir Kamal Bayramov idi. Bir qədər lazım bu məqamlarda həssas yanaşmaq lazımdır. Və Putulka yağışı isə davam edir. Lazım deyil bunu etmək. Hörmətli tamaşaçılar, azarkeşlər, nəzərə alın. Bu hərəkətiniz kluba qarşı olacaq. Bəli, indi klub cərimələnəcək artıq. Və Şahin Diniyev. Şahin Diniyev də məsələyə müdaxilə elədi və artıq ora gəlib Şahin Diniyev də. Kamal Bayramovla Şahin Diniyev arasında gərginlik. Demişdik gərgin olacaq, amma bu qədərini gözləmirdik. Yəni, həqiqətən də lazım deyil. Əlbəttə, əlbəttə. Azarkeş mədəniyyətini mütləq şəkildə qorumaq lazımdır, hörmətli tamaşaçılar. Ramil Diniyev komandanın futbolçularını meydana qayıtmağa səslədi. Oyunu bərpa eləmək lazımdır, əsas şərt budur. Bax, bu cür şəkildə azarkeşlik edin, dəstəkləyin komandanızı. Bəli, ancaq. Amma artıq əşyalar, kənar əşyalar, subkulkalar atmaq lazım deyil. Belə anlarda ən gözəl cavab elə məncə sevimli komandanın adını çəkərək komandanın futbolçularını dəstəkləmək. Təbii ki. Bu isə bir qədər əvvəlki epizodun təkrarıdır. Resullarımız bizə təqdim etdilər. Out yan xəttdən Təmkin Xəlilzadə out açını yerinə yetirəcək. Zirənin cinah müdafiəçisi Vüqar Mustafayevlə oynayır. Vüqar Mustafayev, Tural Cəlilov sağına ata bomboşdur. Tural Cəlilov Tural topu ələ keçirdi. Hər iki komandanın sağ cinah müdafiəçisinin adı Turaldır. Çox maraqlı bir məqamdır bu da. Top zirə futbolçularında da azarkeşlərin bir uğultusu stadionu başına götürüb. Təbii ki, bu da rəqibə bir psixoloji təzyiqdir. Oyundan kənar vəziyyət, bayraq havadadır. Bayraq havadadır. Bayraq havadadır, Ramil Diniyev gec gördü bu bayrağın. Coşkun Əsənov,